təcrübəsi ilə müqayisədə təqdim olundu. Bununla da Region TV-nin xəbər mərkəzi olan TTV növbəti yeniliyə imza atdı. Məlum olduğu kimi artıq Mərkəzi Seçki Komissiyası ilkin nəticələri açıqlayıb. Bu nəticələrə əsaslanaraq TTV-nin analitik qrupunun araşdırmasını təqdim edirik. Məlum olduğu kimi namizədlər 125 deputat mandatı uğrunda mübarizə aparıb, qalib gələnlərin 18 nəfəri qadın, 107-si isə kişilərdir. Beləliklə, qadın parlamenterlərin göstəricisi 14% təşkil edir. Yeni parlamentdə yaşı 35-dən çox olmayan 7 gənc təmsil olunub. Ən gənc namizəd 81 sayılı Beyləqan seçki dairəsindən seçilən və Yeni Azərbaycan Partiyası tərəfindən namizədliyi irəli sürülən Şahin İsmayılovdur. Ən yaşlı parlamentarinin isə 78 yaşı var. Parlamentin orta yaş göstəricisi 54-dür. Parlamentə təmsil olunacaq deputatların siyasi mənsubiyyəti ilə bağlı da araşdırmamız var. Yeni parlament üzvlərinin 82 nəfəri siyasi partiyaların nümayəndəsi, 43 nəfər isə bitərəfdir. İndi gəlin parlamentdə təmsil olunacaq siyasi partiyaların tərkibinə nəzər salaq. Ən çox namizədlə təmsil olunacaq partiya Yeni Azərbaycan Partiyasıdır. Bu partiyadan deputat mandatına sahib çıxacaq şəxslərin sayı 71 nəfərdir. Ümumilikdə isə parlamentdə təmsil olunan partiyaların sayı 11-dir. Bu sırada Vətəndaş Həmrəyliyi Partiyası 2 nəfərlə təmsil olunacaq. Digər 9 partiya Ana Vətən, Vətət, Böyük Qurtuluş, Azərbaycan Demokratik İslahatlar Partiyası, Milli Dirçəliş Hərəkatı Partiyası, Sosial Demokrat Partiyası, Demokratik Maarifçilik Partiyası, Sosial Rifah Partiyası və Bütöv Azərbaycan Xalq Cəbhəsi Partiyası hərəsinə bir namizədlə parlamentdə mandat sahibi olub. Və 4-cü slayda nəzər salaq, bu tamaşaçılar üçün də çox maraqlı olacaq şübhəsiz ki, bu araşdırmamız parlamentin təkrar və yeni seçilən deputatları ilə bağlıdır. TTV-nin analitik qrupunun araşdırmasına əsasən parlamentdə yeni seçilən deputatların sayı 31 nəfərdir, təkrar seçilən deputatlar isə 94 nəfər olub. Beləliklə 5-ci çağırış Azərbaycan Milli Məclisinin 25% yenilənib. Yeni parlamentin tərkibinə müxtəlif peşə sahibləri daxildir. Bu siyahıda ön sırada siyasətçilər yer alıb. Onların sayı 35 nəfərdir. Parlamentarlərin 20-si hüquqşünas, 23 nəfəri isə iqtisadçıdır. 9 elm və təhsil, 16 səhiyyə işçisi də Yeni Milli Məclisdə yer alıb. Eyni zamanda qeyri-hökumət təşkilat üzvləri 2, sahibkarlar 6, aqrar sahə mütəxəssisləri 4, incəsənət işçiləri 3, təqaüdçü və təsərrüfat işçilərinin sayı hərəsinə 1 nəfər olmaqla bu peşə sahibləri Milli Məclis üzvü seçiliblər. Seçicilərin aktiv olduğu dairələr də məlumdur. Ən yüksək seçici fəallığı 14 saylı Xəzər seçki dairəsində qeyd alınıb. Burada seçicilərin 81,2% səs verib. Seçicilərin aktiv olduğu digər 4 dairə isə Naxçıvan Muxtar Respublikasının payına düşür. 1 saylı Şərur Sədərək seçki dairəsində 79,2%, 4 saylı Naxçıvan şəhər seçki dairəsində 77,6%, 3 saylı Babək Kəngərli Naxçıvan seçki dairəsində 76,5%. 5 saylı Şahbuz Babək seçki dairəsi 76,3% seçici aktivliyi ilə seçilir. Ən pasiv dairələr də məlumdur. 31 saylı Suraxanı 2-ci seçki dairəsində seçicilərin cəmi 36,6% səs verib. 47 saylı Mingəçevir seçki dairəsində 39,9%, 33 saylı Xətai 1-ci seçki dairəsində 40,1%, 32 saylı Suraxanı 3-cü seçki dairəsində 40,5%, 10 saylı Binəqədi 3-cü seçki dairəsində isə 42% seçici səs verib. Və bir daha xatırladırıq ki, bu araşdırma Mərkəzi Seçki Komissiyasının ilkin məlumatları əsasında TTV-nin analitik qrupu tərəfindən hazırlanıb.